Uzun müddət İranın bizə qarşı müəyyən Azərbaycan hərəkətlərini təbliğatı. Azərbaycanın daxilindəki qüvvələrlə, ideyalarla, siyasətçilərlə, ideoloqlarla bağlamaq bir xətti vardı. Hətta belə böyük-böyük. Elə o xətti var idi da. İndi nəyi nəzərdə tutursunuz? İndi özündə də davam edir. İndi qardaşım, mən bir şey deyim. Məsələn, qərb yönümlü siyasətçilər Azərbaycanda var ki, var ki. Həbsxanada oturan, göh qərb yönümlüdür, Avropa falan, bəzən danışanda da başını daşına yararlar ki, mən Amerika tərəfdarı, qərb, demokratiya, Azərbaycanda bunu arzulayıram. İran xüsusi xidmət orqanlarında işləməyə çalışan adamlar həbsdə oturanın bəyanatını yayır. Öz yani bu bir indi iktidar şübhəli gəlir. Öz içərisində də bu xət var. Yox, AXCP-nin sədri öz səhifəsində Talib Bağırzadənin bəyanatını yayırdı. Qardaşım, mən başa düşdüm. Ola bilər insan haqları adı ilə bunu eləyə bilərsən. Amma bizdə siyasətdə belə bir şey var da. Pənah Hüseyin ya Fazil Mustafa həmişə İranla bağlı məsələdə üstündə xalq cəbhəsi şinelindən çıxmış adamlar həmişə biraz əks mövqedə, qarşı İrana qarşı biraz Güney Azərbaycan və başqa kontekstdə bir düşüncəsi olan insanlar kimi yetişir. Və nə oldu bu çinahdan çıxmış adamlar? Bu xəttin həm də təbliğatçısına çevrilirlər. Düşündürücü də hər halda. O mənbələr üzərində düşünmək lazım. Yəni mən kiməsə böhtan atan yaxud da kiməsə hansısa bir fikri yönətmək üçün bunu demirəm. Mən reallığı deyirəm, yəni faktı deyirəm ki...